Yəqin ki, bir çoxlarınız Bakı Qazax avtomagistralı ilə hərəkət etdikdə yol kənarında müxtəlif ticarət obyektlərinə rast gəlirsiniz. Həmin ticarət obyektlərində meyvə tərəvəz və sərfləşdirici içkilər satılır. Lakin bəzi satış məntəqələri var ki, orada qadağan olan və yaxud da insan sağlamlığı üçün zərərli olan məhsullar da satılır. Belə məhsullar isə ov məhsulları və xüsusilə də balığın satışıdır. Gördüyünüz kimi Qarabağ kanalı üzərində bax belə balıq satış obyektləri fəaliyyət göstərir. Açıq havada bax, yol kənarında satışını həyata keçirirlər, hansı ki, balıq satışı ümumiyyətcə mütəxəssislər tərəfindən xüsusi qaydalara uyğun aparılması bildirilir. Hansı ki, bunlar tutulduqdan sonra, yəni çayda tutulduqdan sonra dondurucularda və digər xüsusi saxlansılarda saxlanılaraq satışı həyata keçirilməlidir, nəinki belə açıq havada. Çünki açıq havada qalan balıq dərhal xarab olur və bu insan sağlamlığı üçün olduqca zərərli hesab edilir. Qardaş, o balıqlar nə qədər olar tutmuşsan? Neçə saat olar? 2 saat. 2 saat. 2 saatda o xarab olur, olmur? Olmur. Hansı şəraitdə saxlayırsan ki, xarab olmasın? Suyla saxlayır. Yəni, sadəcə suyla saxlamaq bəs eləyir, yəni o? Bəs eləyir. Bəs oradan açılan balıqlar? Onlar belə satır da, gələn olanda satır. Bəs indi o xarab olmur ki, yəni o? Yox. Axşama kimi vaxtı var da. Bəs balığı haradan tutursunuz? Balığı alıb satır. Göl balığı da bunlar. Hətta göl balığı da bəzən burada çay balığı adına alıcılara satılır. Bu da balıqların saxlanma şəraiti. Saxlanma şəraiti isə, bax, gördüyünüz belə xüsusi vannalarda saxlayırlar. Və bu nə dərəcədə düzgündür artıq, bunu mütəxəssislər deyə bilər. Bax, bu yol kənarında satılan balığı alırsınız da. Bax, bunun keyfiyyətdə əminsiniz ümumiyyətli, yəni təzə olmaqla. Sən burada durursan, sən görmüşsən ki, keyfiyyətsizdir. Bəli. Deyirəm, əgər istəyirsən, sən keyfiyyətsizdir, niyə təbir görmüşsən? Siz bir vətəndaş üçün öz sağlamlığınızı nəzərə almışsınız. Sən vətəndaş üçün təzə olduğuna əminsiniz alırsınız. Bax, dayanmışsınız da, gün altında satış həyata keçirilir, bayaqdan mobil asılıdır. Qarabağ kanalı üzərində yolun hər iki hissəsində, həm Bakı istiqamətində, həm də Qazax istiqamətində eyni ilə balıq satışı həyata keçirilir. Və gün ərzində inovasiya davam edir bu satış. Azərbaycanda sərbəst ticarətlə məşğul olmaq üçün dövlət tərəfindən hər bir vətəndaşa lazımi şərait yaradılır. Lakin həmin ticarət növü qanunlaşdırılmalı və tələb və normativlərə uyğun şəkildə həyata keçirilməlidir.